Paytaxtın Yasamal rayonu Zivərbəy Əhmədbəyov küçəsi 10 ünvanındakı yarım tikili parklanma yerində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan 3 nəfər saxlanılıb. Baş Narkotiklərlə Mübarizə İdarəsinin keçirdiyi əməliyyat zamanı paytaxt sakinləri Eldəniz Əkbərov, Cavid Məhərrəmov və Vüsal Saydov istintaqa cəlb edilib. Axtarış zamanı həmin şəxslərin üzərindən narkotik vasitələr və onları istifadə etmək üçün lazım olan digər ləvazimatlar aşkarlanaraq götürülüb. Hatırladaq ki, bir neçə gün əvvəl sözü gedən ərazidə baş verənləri diqqətinizə çatdırmışdıq. Qeyd edək ki, Yasamal rayonunda son 10 gündə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 12 nəfər saxlanılıb. Onların üzərindən külli miqdarda narkotik vasitə heroin və psixotrop maddə olan metamfetamin aşkar edilərək götürülüb. Onlar izahatlarında narkotik vasitələrin satışı ilə məşğul olduqlarını etiraf ediblər.